Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist Dünzalə Əliyeva yeni görüntüsünü sosial şəbəkədə yayıb. Axşamlas xəbər verir ki, xərçəngdən əziyyət çəkən aktrisanın kimyoterapiyalardan sonra saçı tökülüb. Instagramda canlı yayım açaraq izləyiciləri ilə söhbətləşən Topbuş bacı hazırda özünü yaxşı hiss etdiyini bildirib qeyd edək ki, Topbuş bacı ləqəbli aktrisa bir neçə ildir xərçəngdən əziyyət çəkir. Şiş əvvəl aktrisanın uşaqlıq yolunda idi. Daha sonra şiş sənətçinin böyrək damarlarına və ağciyərinə yayılmışdı. Hazırda isə şiş onun sümüyündə aşkarlanıb.